Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir neçə il öncə insult keçirən meyxanaçı Ağa Kərimin səhhətindən xəbər var. Lent azı açıqlama verən söz ustasının oğlu bildirib ki, atasının vəziyyəti düzəlmir, vəziyyətində irəliləyiş yoxdur. Olduğu kimi qalır. İnsult elə bir xəstəlikdir ki, onun 10 gün, 1 ay içində sağalması mümkün deyil. 4 ildir xəstədir, bu illər ərzində səhhətində irəliləyiş yox, geriləmə var. Xatırladaq ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb.